Hürmətli tədbir müştərikləri, mən Bağlı Kəlif Kitabxanasının müdiri Məmməd Ola Nəhzədi qanun yanvarbaşılığı altında tədbirini açıq ilan edirəm. 32 il öncə Bakıda dəhşət yaşandı. 1990-cı il 19-dan 20-sinə keçən gecə Bakıda Sovet ordusunun dinc əhaliyə kütləvi qırğın törətdi. O gecə xalqımıza misli görülməmiş qəddarlıq edildi. Yavaş yeri, asta dolan, bu torpaqda şəhid yatır, çiçək deyil, burada solan, qələmdirdir, qanda batır. Torpaq su ilə qarışanda parçalanır, qan ilə qarışanda vətən olur. 20 yanvar, nə qədər faciəli olsa da, Azərbaycan xalqının iradəsini, milli azadlıq əzmini qıra bilmədi. Bugün müstəqil Azərbaycan dövlətinin tarixinə zəfər və qəhrəmanlıq səhvəsi kimi həkk olundu. Şəhidlər ölməz, vətən asılmaz. Nə ədalət, nə cərsək, vallah yoxdur o gecə. Zülüm zalim əli ilə, haqqı boğdu o gecə. Kimə deyim dərdimi, qəsbkar namərdimi. 70 ilin dərd gəmi gözdən axdı o gecə. Analar amanından, sinələr oldu şan şan. Şəhidlərin qanından şimşək çaxdı o gecə. Nə deyək bu vəhşətə, bu zülmə, bu dəhşətə, Allah bu müsibətə necə baxdın o gecə. Sinələm güllə güllə, qan axır dönür güllə, qərənfillər ağlar, düşmənə güllə güllə, ağla qərənfil ağla, qərənfillər qoşadı, ikisi baş başadı, sizdən qalan günlər qərənfillər yaşadı, ağla qərənfil ağla. Qərənfil şəhid qanı, ağla qərənfil ağla, ağla illət meydanı, ağla qərənfil ağla. Zamanlara qıydılar, tanklar atda qoydular, qanın içib doydular, ağla qərənfil ağla. Hər şəhidə bir düzüm, Afşeron qanım dənizim, sən mənim ağlar gözüm, ağla qərənfil ağla. Bəxti açılan qıza, günəri aslan qıza, toy yas olan qıza, ağla qərənfil ağla. Ağla ürək boşalsın, önün göyə baş alsın. Ağla, ağla dağlar başalsın, ağla qərənfil ağla. Qatil gülləsinə qurban gedirkən, gözünü sabaha dikdi şəhidlər, ütürəkli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zalim övünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölmüş canına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdik çox namür günü, xalqın qəlbində qorxum üçünü, o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndük o gecə bizdə, yığıb köləliyi ürəyimizdə, cəsarət mülkünü dikdi şəhidlər. Onlar susdurulan haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Bilirik ki, bu bəla nə işdir, nə son, ölürkən uğrunda bu ana yurdu, quzu cildindəki o qoca qurdu, doğru düz şəkilini çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyir şəri ilə, torpağın bağına cəsədləri ilə azadlıq toxumunu əkdi şəhidlər. 20 yanvar gecəsi qəsd etdilər millətə, o gecə insanlar bilmədilər neynəsi. 20 yanvar gecəsi qoca, cavan, uşaq demədilər, tatlar atda qoydular. Neçə uşaq atasız, anasız qaldı, neçə ailənin çırağı söndü. 20 yanvar faciəsi daim yaddaşlarda qalacaq. Bu demək hər zaman ürəklərdə yaşayacaq. Şəhidlər ölməz, zəfər olur.